Özlərin milyonluq mülkləri, əmlakları var. Bizim 700-800 madan gözlərini dikiblər. Ruslan Cəlilov 2019-cu ilin iyul ayının 7-sində Sokarda tutduğu vəzifədən azad olunub. O bildirir ki, işdən azad olunması qanunsuzdur. Dəfələrlə Sokar rəhbərliyinə müraciət etsə də heç bir müsbət nəticə əldə edə bilmədiyini deyir. Ruslan bəy hüquqların bərpa olunmasını tələb edir. Mənim problemim Dövlət Neft Şirkətinin rəhbəri iləndir. Çünki mən 12 il Dövlət Neft Şirkətində çalışmışam. Sonra qanunsuz olaraq heç bir səbəb göstərmədən, heç bir nöqsanım olmadan məni qanunsuz işdən azad ediblər. Ştat vahidimin adını dəyişərək mənim işçilərimi işə qaytardılar, məndən başqa. Çünki həmən dövrdə keçən il mənlə idarə rəisinin arasında bir şey var idi. Yəni, mən haqsızlığa etiraz elədim. Mən haqsızlığa yox dedim. Onlar da ki, o şeylə barışmadılar. Başladılar mənə torba tikməyə və ştatımı ləğv elədilər, məni işdən çıxartdılar. Mən Neft Şirkəti prezidentinə müraciət eləmişəm, kadrların rəisinə müraciət eləmişəm, ölkə başçısına, xanıma, Mehriban xanımıza şikayət eləmişəm. Ancaq inanırız ki, prezident demiş ki, şikayət ərizələrinə heç yerdə baxmırdılar, çünki şikayət ərizələr şöbəsi mənim məktublarıma heç bir cavab da vermirdi, heç bir fikir bildirmirdilər. Mən belə də bir ildir öz kompensasiyamı gözləyirəm, mənə heç kompensasiya da vermədilər. Lazımsız bir əşyə kimi 12 il işləmişəm, tutuladılar bayraq. Mən sizə səsimi Azərbaycan prezidentinə, yəni rəhbəriyə sizin kanal vasitəsilə çatdırım ki, yəni bu haqsızlıq açana qədər dövr edəcək, ki, bu Rövnək Abdullayev açana qədər bizim haqqımıza girəcək, bizim 700-800 manat maaş alırdıq, indi 2 dənə uşaqla qalmışam ortalıqda, özüm də şəkər xəstəsiyəm, dializ xəstəsiyəm. Yəni, bunlar niyə eləmək istəyirlər bizi? Özlərin milyonluq mülkləri, əmlakları var, bizim 700-800 madan gözlərini dikiblər. Biz də belə, yəni istəyirəm ki, dövlət başçısı bir əlac eləsin ki, yəni bu haqsızlıq açana qədər hüryan edəcək. Allah böyüdür ki, yəni mən istəyirəm ki, haqq öz yerini tutsun. Rövnək Abdullayev dini imanı gəlsin ki, yəni bu hər adamın haqqına girmək olmaz, bizi işimizə qaytarsın. Kanal 13 olaraq qarşı tərəfin mövqeyini də işıqlandırmağa hazırıq.